Kürdəmir rayonunun Pirili kəndində COVID-19 infeksiyasına kütləvi yoluxma qeyd alınıb. Kəndin 31 sakininin koronavirus infeksiyasına yoluxması aşkarlanıb. Kütləvi yoluxma halı ilə əlaqədar Kürdəmir rayon icra hakimiyyətinin, rayon polis şöbəsinin, rayon mərkəzi xəstəxanasının əməkdaşları Pirili kəndinə ezam olunublar və vəziyyətin nəzarətə götürülməsi istiqamətində gücləndirilmiş iş rejimində çalışırlar. Xəstələrin sayı artacağı isə istisna olunmur. Qeyd edək ki, bir müddət əvvəl rayonun Sığırlı kəndində də təhlükəli infeksiya kütləvi yoluxma halı qeyd alınıb.